Deməli, bu günləri hər kəs bilsin, yəni bir saat bundan qabağa kimi mən də özü namizədliyimi verdim, bütün sənədlərlə göndərdim. Biləsiniz ki, nə qədər çox müzəkləriniz və sizin də lazımsız deməyiniz, mən buna belə deyək, xalqımın əgər məni istəyirsə, mən orada lazımamsam, tək bircə faiz mənim bu xalqa köməyim dəyərsə, həmişə deymişəm, mən oradayım. Mən düşünürdüm ki, Yemur bəy, parlament üzvləri hər birinizə deyirəm, mən düşünürdüm ki, orada mən yer artıqlığı eləməyim. Çünki Azərbaycan həqiqətən savadlı, belə deyim, qaymaqlar deyim bir loru dildə, Azərbaycanın qaymaqları orada oturubdur. Bütün dünyanın hər biriniz dünyanı idarə eləyə biləcək insanlarsınız. Yəni, biz savadıma bir də bu keçdiyim, bu qətliyə tərtər qətliyənin sonra keçdiyim bu 8 il, yaz qalış 8 ilində, vaxtdan elə bir mənim beynim dolmuşdu. Yəni mən heç yarda biraz yaddaş zəifliyim, biraz yorğunluq, belə deyim, üstəlik o qədər şey üstə gəlmişdi ki, fikirləşirdim ki, mən olmasam da olar. Amma bu günləri gəl xalq məni orada görmək istəyirsə, bu zənglərdən sağ olsun hər bir çox insanlarımız var. Mənimlə bərabər oraya yeni gələn analar da olacaq, qoşulan analar da olacaq. Sizin hətta belə tanımadığınız, ancaq mənim tanıdığım analar var. Onlar da qoşulacaq. Sizə deyim ki, bu kimsə fikirləşir ki, bu mümkün deyil, bu mümkün olacaq. Çünki bütün xalq deyil, istəyir hərbisi olsun, polis olsun, hansı bir sahəsi olsun, xalqın yanındadır. Bir şans vardı bunların, tərdərə ədalət gətirəsi olsaydılar, buna deyərdim ki, hə, bu mümkün deyil. Artıq tərdərə ədalət gəldisə, xalqa isə ona bir az ürəyinə susə bilərdi. Əslində, hər kəs bilir ki, tərdərə ədalət gələsi olsa, Azərbaycana ədalət gələcəkdi. Bugünkü heç bu xalq parlamentlərə ehtiyac qalmayacaq. Ancaq bunlar bunu etmədilər. Əksinə, bunlar sanki bizə həm təsəvvür edir, özüm üzərində çəkəcəm bu misalı, mənim balamı vəhşicəsinə öldürürlər. Ürəklərində su səpilmir. Bilirlər ki, mənim xəstə qızım da baxımsız qaldı, öldü. Və yerdə qalan bir dənə olan iqtisadı versiyada qutarmışdı, vergilərdə işləyir. Onu da çıxartdılar işdən. Psixoloji durumu ağırlaşdı. Təsəvvür edirsiniz, bir ailə soyqırım edirlər. Bütün bunlarla ailələrə soyqırım edirlər. Və istəyirlər ki, qorxu altında təzir bütün xalqı bu cürə sustursunlar. Amma Allahın özünü gördüyü işlər var. Sizin hər birinizə uğurlar arzulayıram və mən də yaxın vaxtlarda qoşulacağam. Yəni sizin biləcəyiniz kimi heç olmasa bu 8 ildə gördüklərim əsasən mənim də deyəcək sözlərim var. İstəyir kənd həyatı, kəndçilərə nə ehtiyacdır onu bilirəm və ya da istəyir firma həyatı, hansı bir həyatı olmasın, yəni zəhmətkeş bir həyatı deyirəm. Hansı təsərrüfatın, hansı tərəfin deyəsə olsanız, mən də o tərəflərin xalqın nə vəziyyət çəkdiyini xalqın içindən gəlirəm. Bilinir. Yəni, hesab elədim ki, mən də lazımam. Bir halda ki, lazımamsa, oradayam. Sizə uğurlar, sizə o qədər çox böyük hürmətim var, belə deyim, mən Allaha and olsun. Yəni, orada sizlərin yanında özümü görmürdüm ki, qoy Azərbaycanın biri uğurla hansısa bir yeri yerə deyim, zanif eləməyim. Amma xalqımı bilirlər, zəng edənlər də bilir bu qədər zənglərdən sonra mən hiss elədim ki, verməliyəm. Sağ olsunlar, var olsunlar ki, həqiqətən də xalqın bu qədər, hər kəs suda boğulur, sanki bir söz deyəcək adam imdad axtarlar. Suda boğulan zaman çöpündən tutar deyərlər. Bu xalq zaman çöpü axtarır. Emir bəy, əziz parlament üzvləri, bir daha əlinin salamı uğurlar arzulayam sizə. Bəyək ki, varsınız deyirəm. Bu həyatda bu tərtər zərəçəymişləri bugün iki özüm qarşı yaşayıramsa, sizlərin hesabına. Nə yaxşı ki, varsınız, nə yaxşı ki, Azərbaycanın sizin kimi uğurları, qızları var imiş. Var olun. Sağ olun Validə xanım, mən də efirdən deyim, çox təşəkkür edirəm, çox sağ olun. Validə xanım, Azərbaycanın qaymağı sizsiz. Təşəkkürlə Teymur bəy, mən təbrik edirəm. Bilirəm, inanıram ki, ən çox elə səs topladı.